Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. İşğaldan azad edilən Şuşa şəhərinə içməli suyun verilməsinə başlanılıb. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə dövlət başçısının xüsusi tapşırığına əsasən işğaldan azad edilmiş ərazilərdə o cümlədən Şuşa şəhərində həyat əhəmiyyətli infrastrukturların o cümlədən içməli su təchizatı sistemlərinin bərpası işləri həyata keçirilir. Bununla əlaqədar Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssislərindən ibarət qrup Şuşa şəhərinə və işğaldan azad olmuş digər rayonlara izam olunublar. Mütəxəssislər tərəfindən su mənbələri, magistral xətlər, anbarlar və paylaşıcı şəbəkələrin mövcud vəziyyəti aşkarlanıb. Qeyd edək ki, Şuşa şəhəri işğaldan azad olunduqdan sonra şəhərə içməli suyun verilməsi tam dayanmışdı. Belə ki, düşmən tərəf şəhəri tərk edərkən Şuşanı içməli su ilə təmin edən magistral su kəmərini də sıradan çıxarmışdı. Yaranmış içməli su probleminin həlli məqsədi ilə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri Şuşa şəhərində araşdırma işlərinə başlayıb. İlkin olaraq Daşaltı kəndinin içməli su təchizatı sistemi araşdırılıb aparılan təftiş işləri nəticəsində su təchizatı sistemində baş vermiş qəzalar aradan qaldırılıb və 12 noyabr 2020-ci il tarixində kəndə suyun verilişi təmin edilib. Eyni zamanda Şuşa şəhərini müvəqqəti olaraq maşınlarla su ilə təmin etmək üçün Daşaltı kəndində su doldurucu məntəqə yaradılıb. Bununla paralel olaraq Müdafiə Nazirliyinin müvafiq bölmələri ilə birgə təhlükəsizlik tədbirləri görməklə diametri 325 mm olan kiçik Kirs Şuşa magistral su kəmərinin texniki vəziyyəti təftiş olunub. Məlum olub ki, hərbi əməliyyatlar zamanı mərmi partlayışları nəticəsində şəhəri içməli su ilə təmin edən 9,4 km uzunluğunda polad borulardan ibarət magistral su kəməri üzərində 12 nöqtədə böyük qəzalar aşkarlanıb. Qəzaların qısa müddətdə aradan qaldırılması üçün lazım olan texniki avadanlıq və mal material tələbatı müəyyən edilib. Həmçinin Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən əlavə mühəndis mütəxəssis heyəti qəza bərpa briqadası Şuşa şəhərinə ezam edilib. Fransa Senatının Qarabağ qətnaməsinin əsil məqsədi bilinib. Fransa Senatında Fransa-Ermənistan dostluq qrupunun sədri Gilbert Le Goudevin parlamentin Dağlıq Qarabağın müstəqilliyini tanımaq barədə qətnaməsinin məqsədini açıqlayıb. Sənəd 5 maddədən ibarətdir. Fransa Senatı ilk növbədə Azərbaycanın hərbi təcavüzünü pisləyir. Qoşunlarının və onları dəstəkləyən qüvvələrin 27 sentyabrdan sonra tutduqları ərazilərdən dərhal geri çəkilməsini tələb edir. Sənəddə eləcə də Dağlıq Qarabağın dinc əhalisinə təxirə salınmaz yardım göstərilməsi Minsk qrupunun razılaşmalara uyğun olaraq bölgəyə beynəlxalq sülh məramlı qüvvələrin yerləşdirilməsi tələb olunur. Bundan əlavə qətnamədə hərbi cinayətlərin araşdırılması üçün beynəlxalq tribunalın yaradılmasının zərurəti qeyd olunub. Nəhayət Senat Dağlıq Qarabağın müstəqilliyini tanımağa çağırır. Parlamentarilərin fikrincə bu konfliktin tənzimlənməsinin başlanmasının təminatı olacaq. Devin vurğulayır ki, Dağlıq Qarabağın müstəqilliyinə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın ambisiyalarına görə israr edir. Erdoğan mətbuat konfransında əcdadlarının başladığı işi sona çatdıracağını deyəndə, bu bizim üçün həyəcan siqnalı oldu deyə Fransa senatoru bildirib. Onun sözlərinə görə, Fransa ilə Ermənistan arasında 1896-cı ildən yaxın münasibətlər qurulub. Stat, biz hamımız erməni soyqırımını yaxşı xatırlayırıq. Mən ermənilərin ənənəvi olaraq çox olduqları Ruana Alp regionundan olduğuma görə Fransa-Ermənistan dostluq qrupuna rəhbərlik edirəm. Onlar həmin regiona 1915-ci il soyqırımından sonra köçüblər. Statın sonu. Devin ailəsinin çoxlu ermənilərlə tanış olduğunu deyib, həmin ermənilərin öz bilik və bacarıqları ilə Fransanı zənginləşdirdiklərini iddia edib. Fransa Senatı noyabrın 25-də qəbul etdiyi qətnamə ilə ölkə hökumətini Dağlıq Qarabağın müstəqilliyini tanımağa çağırıb səs vermədə iştirak edən 306 senatordan 305-i qətnamənin lehinə səs verib.
Fransanın dövlət katibi Jean-Baptiste Lemon İrəvana işgüzar səfər edəcək. Bu barədə məlumatı Novosti Armeniya yayıb. Məlumata görə səfər noyabrın 27-sindən 28-nə kimi davam edəcək. Dövlət katibinin özü ilə Fransadan Ermənistana humanitar yardım da gətirəcəyi bildirilib. Jean-Baptiste Lemon'un Ermənistanın Səhiyyə Nazirliyinə və iki xəstəxanaya baş çəkəcəyi gözlənilir. O, Ermənistan rəhbərliyi ilə də görüşəcək. Nazirlər Kabineti yanında operativ qərargahı məlumatına görə Azərbaycanda son sutka ərzində koronavirus infeksiyasına 3712 yeni yoluxma faktı qeydə alınıb. 1359 nəfər müalicə olunaraq evə buraxılıb. 35 nəfər isə vəfat edib. Hazırki dövrədə Azərbaycanda 109813 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 69931 nəfər müalicə olunaraq sağalıb. 1291 nəfər isə vəfat edib. Aktiv xəstə sayı isə 38591 nəfərdir. Ötən müddət ərzində isə 1682234 test aparılıb. Bugünkü test sayı isə 16402-dir. Dünən Aksurayın İcra Hakimiyyətinin başçısı Vahid Tağıyevin COVID-19 virusundan dünyasının dəyişməsi ilə bağlı xəbər yayıldı. İcra başçısının müalicə aldığı tibb müəssisəsi xəbərlə bağlı mətbuata açıqlama verərək, icra başçısının vəfat etmədiyini, müalicə aldığını, lakin buna baxmayaraq vəziyyətinin ağır olduğunu bildirdi. Ermənistanın yeni iqtisadiyyat naziri Vaham Kerobyan təyinatından öncə verdiyi açıqlama ilə gündəmə gəlib. İkinci Qarabağ müharibəsi zamanı münaqişə zonasına yollanan Kerobyan Əl-Cəzirə telekanalına verdiyi müsahibəsində Ermənistan ordusunun zəif olduğunu etiraf edib. Stat, bizə vəziyyətlə bağlı çoxlu nağıllar danışılıb. Biz fikirləşirdik ki, ordumuz çox güclü və çox böyükdür, ona görə də hər şey edə bilərik, ancaq reallığa gəldikdə isə cəmiyyətdə heç kimin real vəziyyətdən xəbəri yox idi. İndi isə layiq olduğumuz nəticəni əldə etmişik, deyə Kerobyan müsahibəsində bildirib. Onun bu müsahibəsi Ermənistanda böyük səs-küyə səbəb olub. Rusiya Prezidenti Vladimir Putin bugün Təhlükəsizlik Şurasının daimi üzvləri ilə keçirdiyi müşavirədə Dağlıq Qarabağdakı humanitar missiyanın işini və Rusiya sülh məramlarının fəaliyyətini müzakirə edib. Bu barədə məlumatı Kremlin mətbuat katibi Dmitri Peskov bildirib. Peskov mövzu barədə Putinin müşavirə iştirakçılarını Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanla başdan telefon danışıqları barədə də məlumatlandırdığını deyib. Onun sözlərinə görə, müşavirədə Rusiyada gündəlikdə duran müxtəlif aktual sosial-iqtisadi məsələlər də müzakirə olunub. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.